Realdasız. Ölkəmizdə vaksinasiya prosesi sürətlə davam edir və bugünə dək milyondan artıq vətəndaşımız vaksinasiya olunub. Bugün Bakı Dövlət Universitetinin əməkdaşları da vaksinasiya prosesində iştirak edirlər. Hazırda yanımda təbibin İctimaiyyətlə Əlaqələr Şöbəsinin əməkdaşı Elnarə Baxış var. Ölkəmizdə vaksinasiya ilə bağlı proses nə yerdədir? Elnarə bizə məlumat verəcək. Elnarə, xoş gördük səni. Buyur, söz səndədir. Bəli, bildiyiniz kimi yanvar ayının 18-dən vaksinasiya strategiyasına uyğun olaraq ölkəmizdə vaksinasiyaya start verildi. Bu proses hazırda ölkəmizdə uğurla davam etdirilir. Qeyd edeyim ki, vaksinasiya prosesinin sürətləndirilməsi məqsədi ilə səyyar briqadalar təşkil olundu. Bu səyyar briqadalar təbib tərəfindən dövlət qurumlarının müraciətlərinə əsasən təşkil olunur. İlk briqadamız, qeyd edeyim ki, aprelin 2-sində bir sayılı asan xidmət mərkəzində keçirildi. Daha sonra digər asan xidmət mərkəzlərində, həmçinin dövlət qurumlarında Azərişıq, Bakı Azərişıq, Azəriqaz, Sokarın baş ofisi, Hesablama Palatası, ADA Universiteti, İqtisadiyyat Nazirliyi və digər qurumlardan da hazırda qeyd edeyim ki, müraciətlər daxil olmaqdadır. Bakı Nəqliyyat Agentliyi bunların arasında, Bakubaz, ticarət mərkəzləri, özəl və özəl şirkətlər, təşkilatlar da müraciət edirlər səyyar briqadaların təşkili üçün. Bugün də hazırda Bakı Dövlət Universitetinin müəllim və texniki heyəti vaksinasiya prosesində könüllü şəkildə iştirak edirlər. Bir məlumatı da nəzərinizə çatdırım ki, vaksinasiya səyyar briqadalar təşkil olunandan artıq 5000-ə yaxın iştirakçı, bəli, 5000-ə yaxın insan könüllü şəkildə iş yerlərindən ayrılmadan vaksinasiya prosesində iştirak ediblər. Həmçinin qeyd edim ki, səyyar briqadaların təşkilində məqsəd bu prosesi sürətləndirməkdir və tibb məntəqələrində sıxlığın aradan qaldırılmasıdır. Həmçinin onu da bildirim ki, vaksinasiya prosesinin yüksək səviyyədə təşkili üçün Bakı Dövlət Universitetində vaksinasiya otağı, post vaksinasiya otağı, qeydiyyat otağı da təşkil olunub. Təşəkkür edirəm, Elnarə, çox sağ ol. Xatırladım ki, müsahibim Elnarə Baxış idi, təbibin İctimaiyyətlə Əlaqələr Şöbəsinin əməkdaşı. Vaksinasiya prosesinə sizə məlumat verdik. Sonradan efirimizə qoşulanlar üçün məlumat verim ki, hazırda Bakı Dövlət Universitetinin əməkdaşları vaksinasiya prosesində iştirak edirlər və onu xatırladım ki, prorektorun verdiyi məlumata görə Bakı Dövlət Universitetindən, yəni prorektorundan aldığımız məlumata görə universitetin 3000-ə yaxın əməkdaşı var və onlar da könüllü şəkildə müraciət etdikcə peyvənd olunacaqlar. Mənim sizə çatdıracaqlarım hələlik bu qədər idi.